Əgər biz tarixə diqqət etsək, görəcəyik ki, Həzrəti Əli əleyhissalamın və xanım Zəhra salamullahı əleyhanın ailəsi axirətə qədər, dünyanın axırına qədər insanlara ulqu, nümunə olan bir ailə olublar. Hədisdə var, buyururlar, Əli əleyhissalam və xanım Zəhra salamullahı əleyha kana yaxrucani iləs-səhra və təhmilani-nəxl. Deyir, onlar nə inəyərdi? Biz bəzən təəssüflər olsun, indi belə olub da, indi zamanəmizdə bu cürdür. Biz çox vaxt Əli əleyhissalamdan, xanım Zəhradan və Əhl-i Beyt əleyhissalamdan danışanda ancaq müsibətlərin danışırdıq. Belə elədi, elə. Daha onların ailə quruluşlarına diqqət eləmirik. Bunlar nə cür ailə olublar? Öz ailələrində nə cür rəftar eləyiblər? Hansı xüsusiyyətlər olub bu ailədə ki, bugünkü gündə bizdə yoxdur, bizim ailələrdə yoxdur, ailələrdə soyuqluq var, ailələrdə təlaq baş alıb gedir. Hansı xüsusiyyətlər olub və biz çalışaq bu Əhl-i Beyt əleyhissalamı ki, özümüzə nümunə seçmişik, özümüzə ulqu seçmişik, çalışaq onların yolun gedək və onların ailə tərzin yaşayaq. Həmişə deyir, çıxardılar bir yerdə gəzməyə və öz müşküllərin, çətinliklərin öz aralarında danışardılar, həll eləyərdilər. Tarix yazır, bir gün xanım Zəhra salamullahı əleyha gəldi Əli əleyhissalamın müqabilində oturdu və belə dedi, ya Əli, Yəbnə əmmi, müraciət eləyir, görün nə cür müraciət eləyir, şirin dilindən, yəni bu bizə elə hər sözləri bilsin bir ailə tərbiyəsidir. Ya Əli, Yəbnə əmmi, ey əziz əmim oğlu Əli, mən sənə qarşı üç şeyi heç vaxt yerinə yetirməmişəm, sənə qarşı üç şeyi etməmişəm. Nədir? Ya Əli, and ola məni yaradan Allaha, mən sənə qarşı bizim ailəmizdə heç vaxt yalan söz danışmamışam. Sədaqət, ailədə sədaqət, düzgünlük çox önəmlidir. Bugünkü ailələrin dağılmasında səbəb nədir? Baxırsan, görürsən, evlənir, heç az müddət keçir, boşanırlar. Niyə? Çünki əvvəldən öz problemlərin bir-birinlə danışmayıblar. Məsələn, deyib ki, gəl evlənə, filan yerdə evim olacaq, filan maşınım olacaq. Nəyin var, onu danış. Yalan niyə danışırsan ki, sabah ailən dağılsın? Ailənin təməlindən gərək ailədə yalan olmasın. Əgər ailədə bu yalanlar olsa, ailənin dağılmağına səbəb olacaq. Hədis vardı ki, İmam Sadıq əleyhissalam buyurur, La tənzur ilə tuli rükuihim. Cəmaatın deyir, uzun rükularına baxmayın. Və la ilə sucudihim. Uzun uzadı səzdələrinə baxmayın. İllə sidqil hədis və əda ilə əmanə. Bəs nəyə baxaq? Cəmaatın düzgün danışmaqlıqları meyardır. Əmanətə xəyanət etməməkləri meyardır. Yoxsa nə çox insanlar olub tarixdə səcdədən alınları möhürüzü bağlayıb, pinə bağlayıb. Hələ onlardan biri Allah lənət eləsin, İbn-i Mülcəm kim idi? Bilirsiniz də tarixi təkrarlamıram. İbn-i Mülcəmi hamımız tanıyırıq. Hafiz-i Qur'an və ilə maşallah əməlləri ki, göz qabağında idi. Deməli, insan öz həyatında düzgünlüyü yaratmalıdır, düzgün əməl etməlidir. İmam Hüseyn əleyhissalamın səhabəsi Müslim ibn Əqil gəlir İmam Hüseyn əleyhissalamın tərəfdarlarını yığmaq üçün. Küfəyə gələndə məsciddə bir nəfər olur, bundan soruşur, adı Məqildir, soruşur ki, Müslim bir dənə adaşı ki, müslim olub, onun evi hardadır? Yerin görsədir, gedir, tapır.
İkinci gün məscidə gələndə görür, bəli, bu çox mömin adamdır. Səcdələri maşallah, rükuları maşallah, elə gecə-gündüz məsciddə ibadət edir. Müslim ibn Əqil buna da deyir. Deyir ki, İmam Hüseyn əleyhissalam istəyir Küfəyə gəlsin və sizlərin dəvəti ilə istəyir bu şəhərə gəlsin. Sizlər nə deyirsiniz, razısınız ya yox? Bu deyir, bəli, mən də razıyam. Müslim də imam deyil, peyğəmbər deyil. İnanır buna və bununla başlayır nə etməyə? Əlaqə saxlamağa. Axırda necə olur? Axırda Müslimi gedib xəlifənin nümayəndəsinə satan bu şəxs olur. Ona görə İmam Sadiq əleyhissalam buyurur, uzun səcdələrin, uzun rükülərin heç bir mənası yoxdur. Əsas odur ki, insan düzgün olsun və əmanətə. Onun yanında sirlər var idi ki, əmanət idi. Onlara xəyanət etməməli idi. Amma ne nədi? O sirlərə xəyanət elədi. Getdi, Müslim ibn Əqili zəmanənin xəlifəsinə satdı. Əgər biz də işlərimizdə düzgün olmasaq, aqibət hədislərdə var, əgər bir nəfər düz danışmırsa, həyatı yalanla doludursa, onun aqibət bir xeyir olması şübhə altındadır. Yəni, Allah təbarik və ta'ala ona gec-tez bir imtihanlar göndərəcək. İmanı olmasa imandan çıxacaq, bir də görürsən, olacaq kimlər? Elə bu məqəl kimi şəxslər. Allah təbarik və ta'ala bizləri bunlardan qərar verməsin. Xanım Zəhra səlamullah əleyhə deyir ki, Ya Əli, Ma xaləftu fil umur. Səndən heç bir işdə müxalifət eləmədim. Hər bir işdə səndən razılaşdım. Hər bir işdə sən nə dedin? Dedim baş üstə, gözüm üstə. Sonra deyir ki, ya Əli, mən heç bir işdə sənə xəyanət etmədim. Bunlar uzun bəhslərdir. Mən qısa danışıram, vaxtımız azdır. Xanım Zəhra salamullah əleyha bunları deyəndən sonra Əli əleyhissalam gəlir, deyir ki, ya Zəhra, sən nə danışırsan, sən bilirsən kimsən, atavın sənin baranda olan sözü nədir? Fatimətu bid'atu minni və ləhmuha min ləhmi və dəmuha min dəmi. Fatimə mənim bədənimin bir parəsidir. Onun əti mənim ətimdəndir, onun qanı mənim qanımdandır. Ya Zəhra, bunu sənin barəndə Əşrəful məxluqin deyib, bütün yaradılışların ən şərafətlisi Peyğəmbər sənin barəndə bunu deyib. Sən kimsən, sən nə danışırsan, heç xəyanət sənə yaraşar. Əli əleyhissalam burada bir hədis deyir. Ya Fatimə, ya İbnəti əmməti, ey əmi qızım, ənti ələmu billah. Sən Allahı ən gözəl tanıyansan. Yəni, Allahı tanımaqda insanların arasında biz görək kim Allahı çox tanıyır, sən hamısından çox Allahı tanıyırsan. Ənti ələmu billah və əbərru və ətqa və əkramu və əşəddu xavfan min Allah. Ya Fatimə, sən hamıdan çox, hamıdan gözəl Allahı tanımısan və sən ən yaxşılıq edənlərin yaxşılıq edənisən və sən təqvalıların ən təqvalısan, təqvalısısan və sən kəramətlilərin ən kəramətlisisən. Allahdan qorxuya gəlsə, səndən çox Allahdan qorxan tanımıram, ya Fatimə, budur sənin məqamın. Nə danışırsan, səndən xəyanət olar, səndən mənə qarşı müxalifət olar. Mənə qarşı yalan danışmaq olar. Bu cür olmalıdır ailə. Ailənin arasında bu üç əsas qorunsa, heç bir ailə dağılmayacaq. Üç əsas nə idi? Bir də qeyd edirəm. Yalan olmasın, ailədə yalan olmasın. Boş-boş vədlər verməyin, belə eləyəcəm, elə eləyəcəm. Necəsən onu de. Nəyin var onu de. Gələcəkdə bu cür olacaq, necə olacaq? Düzdür, Allahın əlindədir. Amma bizim əlimizdə o müvəqqəti olan nədirsə, onu tanıtdıraq qarşı tərəfə. Salamun aleykum və rəhmətullah. Gərək biz çalışaq, olduğumuz kimi tanıtdıraq, ailədə yalan olmasın, xəyanət olmasın və ailədə müxalifət olmasın, bir-birinin əksinə söz danışılmasın. Yola verək,
Və and olsun Allaha, biz heç birimiz məsum deyilik. Salavat deyə inşallah. Bizlərdən heç birimiz məsum deyilik. Əgər ailədə həyat yoldaşı bir səhv addım atırsa, sən də sabah bir səhv addım ata bilərsən. O sənin o səhv addımları və göz yumursa, sən də gərək onun səhv addımlarına göz yuməsən. Bu cür ailə davamlı olur. Bu cür olur ki, ailənin davamiyyəti axıra kimi olur. Yoxsa ailədə hər xırda bir sözə görə sözü böyüdüb ailəni dağıtmazlar ki. Bu, əhl-i beyt yolu olmadı. Dünyada hərəsi özü üçün bir yol seçib, hərə bir yol gedir. Biri Avropanın dalıca gedir, biri nə bilim kimin dalıca gedir. Biz əhl-i beyt dalıca gedirik. Bizim şuarımız budur ki, əhl-i beyt dalıca gedirik. Əgər əhl-i beyt dalıca gediriksə, bizim nümunələrimiz kimlərdir? Əhl-i beyt əleyhimiz salamdır. Baxaq, görək, bunlar nə cür ailə olublar, bunların həyatları nə cür olub, biz də onlara oxşadaq özümüzü. Onlar kim ola bilmərik heç vaxt, amma heç olmasa zahirən oxşadaq özümüzü. Allah təbarik və taala bizim ailələrimizi xanım Zəhra və Əli əleyhissalamın ailələri kimi sadiq ailələrdən qərar versin inşallah. Allah təbarik və taala deyir ki, hər kəs mənə qarşı gəlsə, mən də ona qarşı gəlirəm. Biz Allaha nə cür yaxınlaşa bilərik? Allaha yaxınlaşmağın yolu nədir? Bir neçə yollar bizə tanıtdırıblar, hədislərdə buyurur. Mən elə üstündən oxuyuram, keçirəm inşallah. Əziz qardaşlar danışacaqlar, Allahın izindən vaxtlarını çox almayaq. Birincisi budur ki, Qur'an oxuyaq və Qur'anın mənası ilə. Görək, Qur'an bizdən nə istəyir? Allah təbarik və taala buyurur, məni tanımaq istəyirsənsə, Qur'anı oxu. Gör, Qur'anda mən nə cür tanıtdırılmışam, nə cür məni tanıya bilərsən, necə mənə yaxınlaşa bilərsən. İkincisi, Allahın yaratdıqlarına baxmaq. Yəni, bütün bu yaradılış Allahın yaratdıqlarıdır ki, insanı Allaha çağırır, Qur'an özü buyurur. Deyir, bax filan şeyə, gör Allah necə yaradıb, Allahı yad elə. Hər bir şeyə bax, Allahı yad elə. Üçüncüsü də budur ki, məsələn, biz bugünkü gündə həmd olsun Allaha ziyarətlərə gedirik. Bunlar hamısı Allahın höccətləridir və bunların vasitəsi ilə biz Allahımıza yaxınlaşırıq. Əli əleyhissalam buyurur, ya Fatimə, sən yaxşılıq etməkdə hamıdan üstünsən. Eşitmişsinizdə bu məşhurdur. Oruç tutublar, fəqir, miskin gəlir, təam istəyir, öz orucun suyla açırlar və Allah yolunda qurban verirlər. Allah yolunda infaq edirlər. Allah təbarik və taala ayə göndərir. Əudu billahi minə şeytanir racim və yut'imuna alə hubbihi miskinən və yətimən və asira innəmə nut'imukum li vəcihillah. Allah üçün verdilər. Heç bir müqabil istəmədən, ya Fatimə, sən yaxşılıq edənlərin ən yaxşılıq edənisən. Və hətta hədislərdə gəlib ki, bir fəqir gəldi məscidə, kömək istədi. Təzə peyğəmbər, necə deyərlər, bu İslam dinini gətirmişdi. Yəni, səhabələr də o qədər imkanlı deyildi. Fəqir gəldi, kömək istədi, peyğəmbər dedi, kim ona kömək edə biləcək? Heç kim boynuna almadı, çünki imkanları yox idi. Başlarını saldılar aşağı. Əli əleyhissalam dedi ki, ya peyğəmbər, mən ona kömək edəcəm. Dedi, Əlican, evdə bir şey var? Dedi, bilmirəm, təvəkkül Allaha, inşallah ki, Allah yetirər. Götürdü fəqiri, getdi evə. Fəqiri götürüb evə getdi, dedi, əmi qızı Zəhra, evdə nə isə yeməyə varımızdı, dedi, bir şeylər pişirmişəm uşaqlar üçün. Amma sən ki, Allah qonağı gətirmişsən, Allah yolunda ona ehsan veririk. Ehsan verdilər və sonra Əli əleyhissalam bu işi görəndən sonra qayıtdı məscidə. Peyğəmbər gəldi, ya Əli, neynəmisən? Allah ayə göndərib. Və yuqsiruna alə ənfusihim. Özləri ehtiyaclı ola-ola isar elədilər. İsar bilsən nədir? Biz bəzən görürsən, biri bizdən bir şey istəyir, cibimdə 10 manat var, 5 manat ona verirəm, 5 manat da özümə saxlayıram. Amma isar odur ki, özümün ona ehtiyacım var, özüm ona möhtacam. Amma hamısını çıxarıb onun 10 manata 2 ehtiyacı var, hamısını ona verirəm. Budur isar. Qur'an ayəsi gəldi, ya Əli, xoş olsun sənə və əhl-i beytivin halına və yuqsiruna alə ənfusihim ayəsi sizin barəvizdə nazil oldu.
Və Həzrəti Zəhra sallallahu əleyhanın kəramətləri bir kitab yazılıb, böyük alimlərdən biri yazıb, Həzrəti Zəhra sallallahu əleyhanın kəramətləri imamların dili ilə. Yəni, çox gözəl kitabdır və orada çoxlu xanımın kəramətləri yazılıb və isarları yazılıb. Biz daha çoxun qeyd etmirik. Və birində deyək, İmam Sadıq əleyhissalam buyurur, məxsusən indi Qədir gecəsini yaşayırıq. İmam Sadıq əleyhissalamdan buyururlar, ağa, biz Peyğəmbər hədislərində, imamların hədislərində Qədir gecəsi barəsində oxuyanda ki, buyururlar, İnna ənzəlnahu fi leylətil qədr. Qur'anı Qədir gecəsində nazil etdik. Ya Peyğəmbər, ki ən üstün insansan. Və ma ədrakə ma leylətul qədr. Sən nə bilirsən bu Qədir gecəsinin fəziləti nə qədərdir? Sən hardan dərk edirsən? Leylətul qədr, yəni bu gecə xeyrun min əlfi şəhər. Bu gecə Allahın nəzərində başqa min aydan üstün bir gecədir. Qədrin bilək. Elə belə ötürməyək. İmam Sadıq əleyhissalama buyurdular, biz nə cür eləyək bu leylətul qədri dərk eləyək, savabın bilək ki, nə qədər savabı var. İmam Sadıq əleyhissalam buyurdu, leylətul qədr hiyə Fatimə. Qədr gecəsi bilirsiniz nədir? Yəni Fatimə, hər kəs Fatimə səlamullah əleyhanı dərk eləyə bilsə, onun kəramətlərin, onun məqamın dərk eləyə bilsə, Qədr gecəsini dərk eləyir. Allah təbarik və teala Quranda buyurur, Qədir gecəsini dərk eləmək hər kəs bacarmaz. Ya Peyğəmbər, sən də dərk eləməzsən ki, bu qədər üstündür. İmam Sadıq əleyhissalam buyurur, yəni xanım Zəhra salamullahi aleyhə, necə ki, biz Qədir gecəsinin fəzilətin dərk eləməyə qadir deyilik, bizim ona gücümüz çatmır, xanım Zəhranın da fəzilətləri bu cürdür. Saymaqla, danışmaqla qurtaran deyil. Və bu gecə münazat gecəsidir. Bu gecə artıq axırıncı qədir gecəsidir. Bu gecəni elə-belə keçirməyək. Bu gecə çalışaq öz o müqəddəratımızı, bütün ömrümüz bundan sonra qalan ömrümüzün təqdiratın imzalatdıraq. Hədər verməyək, boşa verməyək. Hədislərdə var, buyururlar, birinci qədir gecəsi bizim əməl dəftərlərimiz İmam Zaman ağaya təqdim olunur. Verirlər İmam Zaman ağaya. İkinci qədir gecəsində ağa o əməllərə baxır. Üçüncü qədir gecəsində ağa o əməllərin taleyin həll eləyir, imza atır. O bu gecədir. Gedək Allah dərgahına, yalvaraq, ağlayaq, nalə çəkək. Alimlərin birindən soruşduq, ağa qədir gecəsində nə dua eləyək, nə istəyək Allahdan? Buyurdu ki, İlk öncə öz hidayətinizi istəyin, sonra İmam Zaman ağanın zuhurunu istəyin. Yoxsa Allah eləməsin, İmam Zaman gələr, biz də hidayət olmamışıq, qəlbimiz qəsavətdir. Biz də Kərbəlada İmam Hüseyn əleyhissalama olar ki, dedilər, ağa, bizi bağışda ailəmiz var, mal dövlətimiz qalıb, ticarətimiz qalıb, onlardan olaraq əgər imanımız olmasa. Bu gecə gəlmişik Allah dərgahına, Allah evinə. Və bu günlərdən, bu saatlardan, bu dəqiqələrdən istifadə edək, Allah müqabilində oturaq, ağlayaq, ilahi və Rəbbi, bu günə qədər günahlarım çoxdur, günah çox etmişəm. Keçmişmə baxıram, utanıram, amma bilirəm ki, sən bağışlayansan və bağışlayacaqsın. Günahlarımı bağışla, günahlarımızın üstünə əffi qələm, inayət elə. Allah, bizə köməkçi ol, İmam Zaman ağanın əziyyətinə səbəb olmayaq. Bir alim danışırdı, bunu bəlkə eşitmişsiniz. Buyururdu, biz bəzən tarix oxuyanda deyirik ki, ilahi, Allah bunlara lənət eləsin. Nə cür olub ki, Peyğəmbər qızının qapısını yandırıblar və ona küçədə sili vurublar. Biz bunu bəzən deyirik, dilimizdə deyirik bunu. Amma deyir, elə ki, İnsan əgər özünə baxsa, öz nəfsinə baxsa, elə biz də öz günahlarımızdan Zəhra balasını sili vururuq da, nə fərq oldu bizim onlarla? Onlar xanım Zəhranı vurdular, biz də öz günahlarımızla xanım Zəhra salamullahi əleyhanın əziz balası İmam Zaman ağanı incidirik. Allah təbarik və tealanı and verir izzət və cəlalına, Allah təbarik və teala bu günlərdə etdiyimiz duaları barəmizdə qəbul eləsin.